İkinci Qarabağ müharibəsi haqqında məlumat vermək istərdim. Azərbaycan Prezidentinin Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının video konferans formatında keçirilən qeyri-formal zirvə görüşündəki çıxışı növbəti dəfə dövlət başçısının bütün platformalarda Azərbaycanın milli maraqlarını prinsipiallıqla ifadə və müdafiə etdiyini bir daha göstərir. Bu sözləri Riala müsahibəsində millət vəkili Aydın Mirzəzadə dedi. Məhz bunun nəticəsidir ki, Azərbaycan beynəlxalq birlikdə yüksək nüfuza malikdir. Onun sözü eşidilir. Azərbaycan dünyanın eşitmək istədiyi və eyni zamanda çıxışlarına diqqət etdiyi ölkələrdən birinə çevrilib. Zəngəzur dəhlizin açılmasının vacibliyi qeyd edildi. Bir daha göstərildi ki, Zəngəzurun vaxtı ilə Ermənistana verilməsi Türk dünyasını parçalamaqdan başqa bir şey deyildi. Bu dəhlizin bərpa edilməsi Türkiyədən Mərkəzi Asiyaya qədər və dünyanın müxtəlif bölgələrinə birbaşa yolun açılması deməkdir. Bu dəhliz ətrafında yerləşən ölkələrin iqtisadiyyatının güclü inkişafı deməkdir. Millət vəkilinin fikrincə, Azərbaycanın Dağlıq Qarabağdakı qələbəsinin Türk dünyasının ümumi qələbəsi olduğu zirvə görüşündə aydın görünürdü. Dağıdılmış ərazilərdə bərpa işləri başlayır.